Hörmətli kollegalar, bu gün bizim burada yığışmağımızın səbəbini də açıqlayın. Sözsüz ki, hamınız bilirsiniz, amma bunu açıqlamaq lazımdır. İlk növbədə bura dəvət olunan mütəxəssislər, həkimlər, görün burada rezidentlər də var. Öz həyatını, öz peşəsini cərrahiyyə ilə bağlanan bir şəxslər. Söhbət gedir, ümumiyyətlə, üst çənə, ağız boşluğunda yerləşən müxtəlif patologiyaların cərrahi müalicəsi ilə məşğul olan şəxslər. Və sözsüz ki, belə bir mütəxəssislərin birgə toplanması və onlarla fikir mübadiləsi bölüşmək üçün hamımız üçün bir faydalı olacaq. Amma bu məsələni bir mütəşəkkil şəkildə bir təşkilatı baxımdan formalaşdırması üçün sözsüz ki, hər birinizin səyi lazımdır. Bugün yalnız biz fikir mübadiləsi aparacaq. Əgər biz təşkilatlanırıqsa, bu təşkilatlanan forması necə olacaqdır? Və biz bu təşkilatı necə görürük? Bu təşkilat bizə nə verəcəkdir və bu təşkilata biz nə verəcəyik? Ümumiyyətlə, bu təşkilatın Azərbaycanda yaranma ehtiyacı varmı? Və burada mən artıq nəinki bizim sahəmizdə çox görkəmli mütəxəssisləri, eyni zamanda artıq Azərbaycanda təşkilatlanmış bir neçə bizə yaxın olan ixtisasların rəhbərlərini dəvət eləmişəm ki, onlarla birgə, onların təcrübəsini nəzərə alaraq, onların təcrübəsini bəhrələnərək öz işlərimizi qura bilək. Yenə mən təkrar edirəm ki, hər bir şəxsdən, hər birimizdən asılı olacaq bu təşkilatın fəaliyyəti. Hər birimizdən asılı olacaq, nə qədər bizim üçün maraqlı olacaq birgə bizim toplantı keçirməyə. Və ilk növbədə mən istəyərdim ki, balaca bir bizim sahəmiz haqqında bir giriş sizə bir təqdim edin. İlk növbədə ağız və üz çənə cərrahiyyəsi. Sözsüz ki, biz bu peşəyə öz sənətimizi bununla bağlamışıq. Nə ilə biz məşğuluq? Ağız və üz çənə nahiyəsinin sərt və yumuşaq toxumalarının xəstəliklərin, zədələnmələrinin, qüsurların, estetik və funksional aspektlərin diaqnostikası və müalicəsini öyrənən stomatologiyanın bir sahəsi. Bu günləri Azərbaycan Respublikasında və digər ölkələrdə bu stomatologiyanın bir sahəsidir. Biz buna etiraf edirik. Bəzi Avropa ölkələrində üst çənə cərrahiyyəsi tibbin bir sahəsi kimi sayılır. İndi nə qədər bu imkan verir inkişaf etməyə və hansı mərhələlərdə bəlkə bir problemlər yaranır, bu sonrakı müzakirə aspektidir. Amma bu günləri biz stomatologiyanın bir sahəsiyik və bu sahə olaraq, bunun tarixi də var, 1962-ci ildə Londonda cərrahlar, ümumi cərrahiyyə ilə məşğul olan, bəzilər stomatologiyanın məşğul olan cərrahlar yığışıb birgə bir beynəlxalq kongres keçirdilər. O vaxtları bu kongresin adı Ağız Cərrahları Kongresi idi və həmin o kongresdə artıq üst çənə cərrahiyyəsi də tibbin bir sahəsi kimi tanındı. Və sözsüz ki, xeyli sonra, bəlkə də böyük yubanmaqla, amma 2008-ci ildə Azərbaycan Respublikasının Səhiyyə Nazirliyinin ixtisaslar üzrə siyahıda artıq üst çənə cərrahları müstəqil bir ixtisas kimi qeyd olundu. 2010-cu ildə rezidentura haqqında
Səhiyyə Nazirliyinin qərarı və Nazirlər Kabineti tərəfindən təsdiq olunan qərarda üst çənə cərrahları hazırlıq üçün rezidentura açıldı. Bu rezidentura 5 illik təyin olundu və Azərbaycan Respublikasında artıq üst çənə cərrahı ixtisası əldə etmək üçün bu rezidenturadan keçmək lazımdır. Sözsüz ki, 2010-cu ildən qabaq Tibb Universitetini bitirən, stomatologiya fakültəsində oxuyan və öz peşəsini üst çənə cərrahiyyəsində, ağız cərrahiyyəsində bağlayan mütəxəssislərə bu aidiyyəti olmasa da, onlar da bu günləri müxtəlif spesifikasiya keçərək təkmilləşdirmə institutində bu sənədi əldə edə bilir. Burada göstərilir müxtəlif ölkələrdə və Azərbaycanda üst çənə cərrahı ixtisası əldə etmək üçün neçə il tələb olunur. Mən bu yaxında bir kongresdə oldum. Orada müzakirə edildi. Avropanın özündə də üst çənə cərrahiyyəsinə tibb fakültəsini bitirəndən sonra daxil olmaq. Yox, stomatoloji fakültəsini bitirəndən sonra daxil olmaq. Neçə il lazımdır ki, artıq bu peşəyə sahib olasan. Təxminən 20 il, 22 il stomatologiya bitirəndən sonra Avropada 20 il tibb fakültəsini bitirəndən sonra. Sözsüz ki, söhbət gedir bakalavr, bakalavrdan sonra müxtəlif rezidentura, rezidenturadan sonra müxtəlif fellow, müxtəlif sahələri ayrı-ayrı öyrənərək və artıq üst çənə cərrahı özünü adlandıran mütəxəssis gələk bu sahələrin sahibi olsun. Və bizim bölmələrimiz bizim sahədə bizim maraq dairəsində daxil olan bölmələr iltihabı proseslər, travmatik zədələnmələr, şiş xəstəlikləri, anadan gəlmə qazanılmış defekt və deformasiyalar. Bu bizim ümumiyyətlə bölmələr və həmin bölmələrin içində gördüyünüz kimi nə qədər istiqamət var. Diş cərrahiyyəsindən başlamış, ortognatik cərrahiyyə qədər və müxtəlif, gördüyünüz kimi mən hamısını sadalamaq istəmirəm və biz ki, bizim gündəlik fəaliyyətimizdə biz bu sahələrlə, bu istiqamətlərlə rastlaşırıq. Eyni zamanda müasir üst çənə cərrahiyyəsi endoskopik və lazer cərrahiyyəsində məşğul olur. Mikro cərrahiyyə ilə, artroskopiya ilə, rəqəmli kompüter texnologiyalarla simulyasiya və virtual modelləşdirmə ilə, navigasiyalarla aparılan cərrahiyyə ilə və kötü hüceyrələrin istifadəsi ilə aparılan müxtəlif patologiyanın müalicəsi ilə. Sözsüz ki, ağız və üst çənə cərrahiyyəsi mütləq tibbin müxtəlif sahələrlə birgə fəaliyyət göstərir və burada ilk növbədə stomatologiyanın müxtəlif sahələri, eyni zamanda ümumi cərrahiyyə, otolaringologiya, plastik cərrahiyyə, oftalmologiya, neyro cərrahiyyə, travmatologiya və onkologiya. Və bizim sahəmizdə bizim sahələrlə məşğul olan mütəxəssislər sözsüz ki, hər bir bu sahə ilə sıx əməkdaşlıq eləməlidirlər. Eyni zamanda bu sahələrin fəaliyyətini və yeniliklərlə maraqlanmalıdırlar və bunlarda kifayət qədər buna maraq olmalıdır. Müxtəlif cəmiyyətlər var tibbdə, amma bizim sahəmizə aid olan ən nüfuzlu cəmiyyətlər bu beynəlxalq ağız və üst çənə cərrahlar assosiasiyasıdır. Avropanın kəllə və üst çənə cərrahlar assosiasiyası Strasburqda təşkil olunan osteosintez tədqiqat mərkəzidir. Akademiya Osteointegrasiya kəllə üst çənə cərrahlar assosiasiyasıdır və digərlər American College, Royal College İngiltərədə yerləşən. Bunlar hamısı doğrudan da dünyada bu günləri bizim sahədə modanı, bizim sahədə yenilikləri tədbiq edən assosiasiyalardır. Və biz bunlarla bugünə qədər ayrı-ayrı şəxslər səviyyəsində
bir işbirliği qururduqsa, bundan sonra ümid edirəm ki, bir təşkilat səviyyəsində onlarla işbirliği qura bilərik. Bizim sahəmizdə sözsüz ki, bu yeniliklərə öyrənmək üçün nüfuzlu jurnallar var. Bu nüfuzlu jurnalları biz bilməliyik. Biz nüfuzlu jurnallarla gündəlik fəaliyyətimizdə tanış olmalıyıq. Belə bir fikir vardır ki, mütəxəssis öz sahəsində o vaxtları hansı bir nailiyyətlər qazana bilər. Əgər bir ildə ən azı 25 dənə monoqrafiya oxuyur və gündəlik fəaliyyətində belə bir jurnallarla tanış olur. Sözsüz ki, ağız və üzçənə cərrahiyyəsi bizim üçün indi bir təşkilat kimi hələ biz formalaşmasaq da Azərbaycanda ağız və üzçənə cərrahiyyəsi öz tarixi var, öz inşaat tarixi var. Mən bugün demək istəyərdim ki, bu inşaat tarixinə aidiyyət olanlar haqqında kiçik sizə bir məlumat verim. Bu şəkilin izahı mən bir yazıda yazmışam. Onu bəlkə də bütün o dəqli ilə sizə izah edəməsən də çalışacağım ki, bunu oxuyum ki, hesab edirəm ki, bu hamımıza aidiyyatı var. Uzun illər Azərbaycan cərrahları daha mütərəqqi qərb təbabətindən demək olar ki, tam təcrüc olub. Lazım olan şəraitin və müvafiq təcrüzatın olmaması şəraitində bu ixtisası az qala öz intuisiyalarla arxalanaraq mənimsəyə edirlər. Onlardan yalnız ən zəhmətkeşləri öz tədəgər əməyinə əsaslanaraq və bu sənəti hər şeydən üstün tutaraq özlərinin mütərəqqi baxışlarla çiyinlərində bu xidməti qaldırıb bu günə çatdırmağa nail olublar. Onsuz da rahat olmayan bu missiya bəzən qısqanc həmkarların və administrativ bürokrasiyanın ikkanlı çəpəri ilə rastlaşır. Lakin onlarda olan məhz bu entuziazm Azərbaycan üzçənə cərrahiyyəsini müəyyən səviyyə qaldırır və öz xalqına yüksək səviyyəli tibb xidməti göstərməyə imkan verir. Kimdir bu şəxslər? Bu şəxslər haqqında istəyirəm bir məlumat verəm. İlk növbədə Azərbaycan üzçənə cərrahiyyəsinin pioneri, nəinki üzçənə cərrahiyyəsinin, plastik cərrahiyyənin də, rekonstruktiv cərrahiyyənin də pioneri, Gülbalar Əhmənoğlu Qurbanov. Çox təəssüf ki, biz onun 2016-cı ildə 120 illiyini qeyd edə bilmədik. Mən yadımda da hələ Nazirlər Kabinetində işləyəndə onun 100 illiyini təşkil etmişdi və Tibb Universitetində təntənəli onun bu jubileyini keçirdi. Və tarixə baxarkən biz görürük ki, 1956-cı ildə Tibb Universitetində cərrahiyyə stomatologiya kafedrası yarandı. Və Gülbala Qurbanov bilinir ki, ümumi cərrah idi, travmatolog, travmatologiya institutunda o fəaliyyət göstərirdi və bu vaxtlar onun tapşırılır bu kafedranın rəhbəri olur. Bundan sonra biz bir kafedra kimi köçürük 1961-ci ildə bir sarılı Bakı şəhərinin ilk xəstəxanasına alıb keçmişdə onun simaş qazlandırıcılar və orada artıq üzçənə cərrahiyyəsinə bir 40 çarpaylıq şöbə ayrılır. 60. 61-ci. 60 yazılır. Yox, sən 60. 40 çarpaylıq. 60. 20 şöbəm dönmə. Əlbət 40 idi, sonra 60 oldu. İndi bunun, mən bunu arxivdən gətirmişəm. Deməli, kafedra bu bazaya köçüldü. Həmin vaxtı kafedra rəhbəri Baxış Hüseynov idi. Deməli, Baxış müəllimə mən dünən də danışmışam, bir həftə bundan qabaq da danışmışam. Çox təəssüflənir ki, bu günləri bizim toplanımda iştirak edə bilməyib. Bilmir səhhətinə görə, amma ümid edirik ki, sonraki bizim toplantılarda iştirak edəcək.
Və bəlkə də bizim bu təşkilatımızın yarılmasının da səbəbi odur ki, biz heç kimi yadımızdan çıxartmayaq. Nəinki keçmişdə zəhmətli olan, eyni zamanda gənclər də. Bu barədə bir sıra söhbət edildi. Həmin vaxtda şöbəyə Cəfər Ağa Səmədov rəhbərlik edib. Ola bilsin, o 20 koltanı o vaxt gizlədirdilər, amma rəsmi gedirdi 40 koltanı. Mən yanındadır, baraklarda yerləşirdi biz. Baraklarda həşta deyil. Baraklara mən gözləşən bilirəm. O qədər, bəlkə də bu rəqəmlər bizim üçün əhəmiyyətli olmasa da, Cəfər Məqdur üçün çox əhəmiyyətli idi, ona görə ki, hər bir çarpaya cavab deyildi. Gördüm müdürü kimi. Mən yanımda Nauro Interna daxil olanda baxış müəllim kafedrə müdürü idi. Cəfər Ağa müəllim də oranın şöbə müdürü idi. 74-cü ildə artıq Respublika Klinik Xəstəxanasında da yenə travmatoloji şöbənin nəzdində üst-çənə cərrahiyyə şöbəsi yaradılır və eyni zamanda Həkimlər Təkmilləşdirmə İnstitutunda cərrahi stomatologiya kursu təşkil olunur. Cavro rəhbərlik Ramiz Həsənliyə tapşırılır. Və bizim o vaxtları Tibb Universitetində 78-ci ildə ilk dəfə olaraq internatura üst-çənə cərrahiyyəsinə aid, yəni cərrahi stomatologiyaya aid açılır bizdə deməli internatura. Mən sizə deyim ki, o vaxtları yadda biz müraciət etdik. Bütün o tələbələr arasında heç kimin həvəsi yox idi. Cərrahi stomatologiya. Hamı gedirdi ortopedik stomatologiya, hamı gedirdi terapevtik stomatologiya və sözsüz ki, cərrahi stomatologiya maddi baxımdan heç kimi maraqlandırmırdı. 79-cu ildə, amma bu günləri tendensiya mən sonra deyəcəm, elə bu barədə də deyim indi. Bu günləri rezidentura daxil olan bizim tələbələrimizin ən yüksək balı toplayan məhz cərrahi stomatologiyanı seçir. Üst çənə cərrahiyyəsini seçir. Bu neçə ildə olan maraq sözsüz ki, burada oturan bizim ixtisasa sahib olan mütəxəssislərdən az. 1979-cu ildə artıq 85 çarpayı qədər çatdırılır Simaşqada olan. O da 25 əlavə bizdə uşaq şöbəsi yaradır. 80-ci ildə Həkimlər Təkmilləşdirmə İnstitutunun cərrahi stomatologiya kursuna professor Oktay müəllim Seyidbekov rəhbər edir. Burada rəqəmləri düz göstərirəm, yox. 80-ci ildə. Əgər olursam düz deyək. Və 2009-cu ildə həmin o stomatologiya, həmin o kurs artıq stomatologiya və üst-çənə cərrahiyyəsi kafedrası adlanır. 1987-ci ildə və 2007-ci ilə qədər 20 il müddətində kafedraya Teymur Babayev rəhbərlik edir. Allah rəhmət eləsin, geçən illər biz onu itirdik və həmin dövrdə bizim kafedrada bir çox nailiyyətlərə biz imza atmışdıq və bizim kafedramızın da adı artıq ağız və üst-çənə cərrahlar cərrahiyyə kafedrası adlanır. Mən istəyərdim ki, nəinki bizim mütəxəssisləri eyni zamanda doğrudan da bizim sənətimizin təhkam verirəm, bizim sənətimizi inşaat elətdirən xarici mütəxəssislərini də qeyd edeyim. Burada İbrahim İldırımı mən qeyd etməyə bilməzdim. Burada Simaşqada o vaxtları işləyən cərrahlar yaxşı yadındadır. Necə öz təşəbbüsü ilə Türkiyədən plastik cərrahları, üst-çənə cərrahları təmənnasız gətirib Azərbaycana və Qarabağ müharibəsində həmin o döyüşlər vaxtında, döyüşdən sonra döyüşlər vaxtında
zərər çəkmiş bütün bizim əskərlərə onlar 200-dən çox əməliyyat apardılar. Və eyni zamanda biz də Üsçənə cərrahları onların yanında gördük ki, Üsçənə cərrahiyyəsini daha da inşaat elətdirmiyorlar. Və bizim sahəmiz artıq rekonstruktiv cərrahiyyə, plastik cərrahiyyə daha da genişləndi. Azərbaycan Respublikasında eyni zamanda elm sahəsində də öz nailiyyətlərimiz oldu və ilk doktorluq dissertasiyası Profesor Əziz Əliyev tərəfindən müdafiə olundu. Azərbaycan dilində ilk dəfə Üsçənə cərrahisi və cərrahi stomatologiya adlı monografiya Yunus müəllim Yusufovun rəhbərliyi altında və 2007-ci ildə kafedraya rəhbərlik artıq sizin mənə həval olundu. Mən bu günləri eyni zamanda istəyərdim ki, əgər təşkilatlanırıqsa, nə baxsa bu problemi biz həll eləməliyik. Bizim loqomuz haqqında da düşünək. Bu loqo bəlkə də əsas deyil. Əsas məsələlər digərlərdir. Biz müraciət edəndə Səhiyyə Nazirliyindən və Cənab Nazirin bir sualı oldu. Əgər bu növbəti bu belə bir cəmiyyətlərdə hansı 2-3 nəfər yaradı və sonra 5 gündən sonra ayrı müraciətlər olur ki, biz də təşkilat yaradaq, onlar da təşkilat veririk və Azərbaycanda 3-4 dənə eyni sahə üzrə, eyni profil üzrə cəmiyyətlər yaranırsa, belə cəmiyyətlər bizim tibbə lazım deyil, bizim səhiyyəmizə lazım deyil. Yox, əgər doğrudan da təşkilatlanmaq istəyirsə, bu Azərbaycanda vahid bir cəmiyyət olmalıdır. Və bu vahid cəmiyyətin əsas funksiyalarından biri əhalini bu sahədə maarifləndirmək. Yəni, bilirsiniz ki, çox vaxtı bizim xəstələr bilmədən unvanı azaraq gedir müxtəlif sahələrdə, ya da ki, xaricə gedir, ya da ki, Azərbaycanın özündə öz peşə sahibləri, yəni peşəyə aid olan mütəxəssisləri yox, digər həkimlərə müraciət edirlər. Bəzən də çox gec vaxt müraciət edirlər, artıq patologiya çox inkişaf edəndə. Və ona görə də ilk növbədə əhalini maarifləndirmək, sonradan bu sahəni inkişaf elətdirmək və bu sahəni inkişaf elətdiririksə, bu ilk növbədə bizim gənclərə ünvanlanacaq bu cəmiyyətin inkişafı. Və əgər biz təşkilatlanırsa, yenə mən deyirəm, bəzi formaları gəlməyənləşdirək, biz necə adlandırıq, bizim cəmiyyətimiz necə adlandırılacaq, biz işimizi necə təşkil edəcək. İlk növbədə əgər təşəbbüsünüzü götürmüş öz boyunuza bu klinika, bu klinikanın bütün imkanları həmin o toplantıları keçirmək üçün bizim sərəncamıza verilir. Yəni, burada olan avadanlıq, mənfi birinci mərtəbədə çox böyük zalımız var. Yəni, bu problem yox, problem insan faktoru. Problem bizim bu cəmiyyəti yaratmaq və onu yaşatmaq. Loqalar haqqında düşünəndə biz bir neçə loqanı müzakirə etdik. Bu, beynəlxalq ağız və üsçənə cərrahlar asosiasiyasının loqosudur. Bu, Avropanın kəllə və üsçənə cərrahlar asosiasiyasının loqosudur. Bu, Türkiyədə çox təəssüf ki, iki bir-birindən çox ayrı, uzaq olan, uzaq nə barədə? Münasibət barəsidir, uzaq olan təşkilatın loqolarıdır. Biz hər biri ilə sıx əməkdaşlıq yaratmışıq. Amma şəxsi belə münasibətlərlə və bu iki təşkilat sözsüz ki, çox təəssüf ki, ayrı-ayrı müstəqil fəaliyyət göstərir və ayrı-ayrı da beynəlxalq təşkilatlarda təmsil olur. Biz çalışacaq belə eləyək ki, Azərbaycanda belə şey yol verilməsin və bu bizim üçün də bir örnək. Solda Ukraynanın üsçənə cərrahların
Görürsünüz, düşəndə cərrahına baxmayaraq körpücü sümüyə qədər çatdırırız maraq sayəsində. Solda İranın eyni zamanda implantı dəri ehtimalı qarşı qoruqlar ki, bir sürü bizimdir. Biz baxdıq bütün bu loqoları, digərlərinə də baxdıq. Belə düşünürük ki, bizim loqomuz belə bir, həm bizim bayrağımızı, üç rəngli bayrağımızı təmsil edən, eyni zamanda aypara və bizim 8 bucaqlıdır, hə? Uşaqlıdır. Burada Azərbaycan Oral Maxillofacial Society, burada Azərbaycan Ağız Çənə Cərrahiyyə Cəmiyyəti. Bunlar hamısı bəlkə də o qədər önəmli deyil. Əsas önəmli odur ki, bu sahəni yaşatmaq və inşaat etmək. Tibdə, ümumiyyətlə, müxtəlif ixtisaslar olub və bu günlərdə bu ixtisaslar bəziləri yaşayır, bəziləri yaşamır. Biz də bunları təhlil etməliyik. Nəyə görə elə bir ixtisaslar var ki, bugünə qədər ixtisasların adı çəkilir? Amma elə bir ixtisaslar var ki, biz onları yadımızdan çıxartmışıq. Onlar, deməli, özləri yeni təbabətə, yeni tələblərə uyğunlaşmırdılar. Biz bəzən deyirik ki, plan cəmiyyət bizim sahəyə aid olan məsələlərlə məşğuldur. Plan ixtisas biz elədiyimiz əməliyyatları eləyir. Eləsin. Əgər bacarırlarsa eləsinlər və biz onlardan da bəlkə nəsə götürək, nəsə öyrənək. Amma eyni zamanlar heç kim sizi qarşınızı məhdudlaşdırmır ağız və üst çənə cərrahiyyəsində. Bugün biz kəllə üst çənə cərrahiyyəsində məşğuluq. Heç kim bu barədə bizə yəni iraq tuta bilməz, əgər biz düzgün işimizi dursaq. Bugünləri biz onkoloji sahədə də diagnostikasında öz sözümüzü deyə bilirik. Ona görə ki, bizə müraciət edən xəstələr ilkin əlamətləri, onkoloji xəstələrin ilkin əlamətləri məhz stomatoloqlara müraciət edirlər. Ağız cərrahlarına müraciət edirlər. Və düzgün diagnoz qoymaq o mütləq deyil, onkoloji mərkəzə göndərir. Siz diagnozu qoyun, göndərin onkoloji mərkəzə, əgər ehtiyac varsa. Amma diagnozu qoymaq sizin qoyunuzdadır. Və bunları nəzərə alaraq mən hesab edirəm ki, bizim sahəmiz, əgər biz istəyirik ki, bu sahə yaşasın, gələk digər sahələrlə sıx əməkdaşlıq eləsin, heç kimin qarşısında qalığa qoymasın, eyni zamanlar qapımızı açıq, həmişə qoyaq ki, bizi ilə maraqlanan, bizim sahəyəndə maraqlanan bütün cəmiyyətlər, bütün mütəxəssislər bizim cəmiyyətə üst tuta bilsinlər. Və burada müxtəlif səviyyədə, üzlük cəmiyyətdə, əgər yaradırıqsa cəmiyyəti, onun müxtəlif səviyyədə üzləri mümkündür. Belə düşünmüş ki, gördünüz, təhsilçi üzlərdən, fəxri üzlərdən, fəal üzlər, üçcənə ixtisası olmayan üzlər, rezidentlər, tələbələr, asosiativ üzlər, müvəqqəti üzlər, əmək fəaliyyətini bitirən üzlər. Yəni, bunlar hər birinə sözsüz ki, bir əsasnamə yazacaq, həmin əsasnamədə biz hər bir üzvün fəaliyyət çərçivəsini və hansı tələblər qoyulur onun qarşısında ki, o üzv olsun. Eyni zamanda hər bir cəmiyyətin strukturu kimi burada da bir struktur olacaq və mən hamıza müraciət edirəm. Əgər kim boyuna hər hansı bir rəhbər vəzifələrini götürmək istəyirsə, gəlsin. Bu rəhbər vəzifəsi sözsüz çox şərəfli bir vəzifədir. Amma eyni zamanda əgər bu boyunun, necə deyirlər, uyğun boyunda apara biləcəksə gəlsin. Gəlsin, aparsın və biz onu yalnız alqışlayacaq. Hamımız məşğul adam, hamımız
öz sahəmizdə artıq kifayət qədər tanınmışıq və vaxtımız, boş vaxtımız yox. Kim ki istəyir əlavə vaxt sərf eləsin bu təşkilatın formalaşmasında, xahiş edirəm və dəvət edirəm ki, bütün bu vəzifələr tutasın. Bu vəzifələr həddindən artıq çoxdur. Sədr müavini, katib, müavin, xəzinədar, müxtəlif istiqamətlər üçün cavabdeh şəxslər. Mən göstərdim ki, ən azı 20 dənə istiqamət var. Gəlin istiqamətlərdən biri, əgər sədr olmaq istəyir, sədr istiqamətlərdən birini götürün, rəhbərlik edin və o sahəni inşaat elətdirin. Elə olmasın ki, sabahları bizi hansısa bir məsələdə məhdudlaşdırsınlar və biz deyək ki, biz təkcə bu sahədə çalışırıq. Mən bu günləri sözsüz ki, çalışdım, öz fikirlərimlə bölüşüm. Amma burada məndə də təcrübəli şəxslər oturublar. Sözsüz ki, bu sahədə ən tanınmış bir Oktay müəllim, Zeybekovdur, Cəfər Ağa müəllimdir, bizim cəmiyyətlər hansı ki, artıq öz sözüm bu sahədə deyib də Yunus müəllim sözsüz ki, mən bizim kartramızda onu görəm, o bizim Vəcəndi müəllim adını, Əkbər müəllimdir. Mən bu cəmiyyəti təşkilatlanmasında istəyərdim ki, bizə yaxından kömək eləyən, artıq Azərbaycanda fəaliyyət göstərən və çox, mən sizə deyim ki, müvəffəqiyyətlə fəaliyyət göstərən implantologiya cəmiyyəti buradadır, Cabbar müəllimdir burada. Onun keçdiyi, onun rəhbərliyi altında keçdiyi bir neçə beynəlxalq səviyyədə tədbirlər doğrudan da həm Azərbaycanı tanıdıb, həm də bizləri tanıdıb xarici mütəxəssislərin qarşısında bizim çıxışlarımızla. Mən eyni zamanda burada müxtəlif artıq məsələlərin tip məsələlərin, yəni tip məsələlər, tipdən uzaq olan məsələlər, silahlı qüvvələrin tip idarələrin, rəhbərlərini də dəvət eləmişəm və Kamal müəllim, Samir müəllim, çox istəyərdim ki, onlar da bizə çox yaxından kömək eləsinlər. Onlara da bizim ehtiyacımız var, bizim də onlara ehtiyacımız var. Bizim sahəmizdə, bizim sahəmizə yaxın olan paranormatoloji cəmiyyətin də sədir burada, Ramiz müəllim, biz istəyərdik ki, o da bizlə çox sıx əməkdaşlıq eləsin. Bizim cəmiyyətimizdə, əgər bu öz həyat qabiliyyətini göstərəcəksə, biz istəyərik hər bir mütəxəssis orada öz sözünü desin. İndi burada Oktay müəllim, Sağ Əli, Həsən müəllim, Abba xanım, burada oturduqların artıq bu sahədə də öz sözləri var. İstəyərdim ki, onlar da çox fəal iştirak eləsinlər. Cavid doktoru bizim gənc mütəxəssisimiz bu sahədə öz sözünü deyil. Və mən hamımızı bu günləri dəvət edin fikrin mübadiləsinə və ilk olaraq icazə versə sözü verərəm Oktay müəllim. Buyurun. Azərbaycanda Səhiyyə Nazirinin tərkibində demin var ki, 36-38 yəni cəmiyyətlər var. Təəssüf ki, deyilətən 3-4 dənə cəmiyyət qalışmaq onlar fəaliyyət göstərir. Yox. Ona görə cənab nazirlər, məsələni qoyub bugün, bizi əsaslar sağlamaq dərəkəsində. Yəni ki, stomatologiya üzrə əsaslar səkil var. İndi bu əsaslar səkil, əsaslar səkil, yəni ki, işçənə cəqabı əsaslar səkilidir. Və demək olar ki, burada yalnız cərrahiyyə stomatologları yox, işçənə cərrahları yox, paradontologlar, ortodontlar, bunlar hamısı olaraq çağrı olmalıdır. Ona görə bilmirəm, bu seksiyalar mütləq orada olmalıdır. Yəni, bu cəmiyyətin təqibində. Bu seksiyalar olanda da onlar hərəsi bir istiqamətdə yer fəaliyyət göstərir. Əsas məsələ indi günlər işimiz mənim çox gözəl dedi, tarixə də toxundu. Amma birinci o işçənə cərrahları, yəni ki, istiqamətin qoyan Frankl-dir. Bu vaxtilə Frankenberg, Bakıda bütün o plastik operasyonu... Əbizadədir. Yox, Frankenberg... Sözde Əbizadədir. Yəni onun yerində
Belə oldu ki, biri qurbanıb onu yıxdı, gəldi oturdu. Mənim yadımda da olmuşdur. Mənim yadımda da Aslanzar Sülindir Bakıya gəlmişdi. Dedi ki, kada adamı yüvrəyə başı üçün dəyir, yəxə sılışı sana rəstəyəyir. Frankörün qoşun çıxartına göndərdilər adəsəyə ola. Yəni, gedib istəyirəm ki, bu... Biz yine bu birini kaldırdı da onu qeyd edemem. Onun müstəqilliyi əsas məsələ ondadır ki, neçə nəfər bizim üstənə cavablarımız var. Mən dirənləri kadrlar şöbəsində müraciət elədim. Kemal xanım dedi ki, 54 nəfərdir üstənə cavablar. Yəni ki, o ordinatorlar, profesor məlumiyyəti, qədəsizlər, bundan başqa da yəni ki, o 54 nəfər işləri. Ona görə seçir dediniz ki, arta bulutlar, tarzdan bulmalar, bunlar cəhb olmalıdır. Bəlkə də parmaq olurlar da burada olmalıdır. Yəni, qeydə şeylər var ki, dərmanları biz istifadə edirik. Bəlkə də onu fikirləşsəyir, nətər hansı istiqamətdə bu işinizi bırak. Mən hesab edirəm, bunu cəmiyyətin indi və yaranması çox vacib məsələ ondan ibarət ki, biz gərək həmin sədri seçək, sədri marunları seçək. Çünki onlar başlasından istəməyək. Bir gün sabahı qoymaqla işiniz gelməyəcək. Mən təklif edirəm, Çingiz müəllimi istəyir. Etirazınız yoxdur. Niyə, mənim etirazım var, olar. Onlar bir söz, mən deyərim, siz çox qalmaq. Çünki bir şeydən görə, bütün, mənim, mənim işim çoxdur. Mən həmin Elmiş Ulan Sərdiriyyəm, Səhiyyə Nazımlıqda, həmin vaxtınız bir yəni. Bütün gün belə, mən səhər başçı qarşılamaqlar öyrənmiş. Ona görə burada lazımdır belə, doğrudan yaxşı fəal, İşi aparmaq üçün, mən əsə bilirəm, ən yaxşı məndə Çingiz müəllimdir. Etirazınız var? Bu günlər seçki kesinəyə də olar. Yox, yəni biz deyil. İndən başlayaq. İndən başlayaq. Sabı yenə də yığılmaqdır. Yəni, bir günlər gərək bu məsələni qoyaq, təşkilat məsələsi. Mən o, yəni, nizamnaməni biz qurmalıyıq. Əsas məsələ, nizamnaməni qurmalıyıq ki, onu biz baxıb, təsdiq eləməliyik. Onun nümayəndəyəsi kimdir, ne, kimdir, hansı işlə nəşq olacaq, hansı istiqamətlər. Bunları biz bilgi onu müəyyən eləməliyik və iş komandası olmalıdır ki, yəni onları istəyirəm. Çox sağ olun. Mən çox üzr istəyirəm, mən Vagif müəllimi qeyd eləmədim. Vagif müəllim, bizim sözünüz ki, sizinlə əməkdaşlıq çox yürcəlidir. Həm də bir beynəlxalq tədbirlərin keçirilməsində də Vagif müəllimin çox böyük zəhməti var. Çünki mən bir yaxında vaxt tərəfindən təsdiq olunubdur, tibb elmləri doktor. Təxminən axan uzaq deyildi. Səntəv. Amma o sənədə baxmayalım, biz onu 20 ildə artıq. Yox. O sahənin bir sahibi kimi. Buyurun, Vagif müəllim. Söhbət cəmiyyətdən görür, Çox zamanım təşəkkür edəm burada mənə də söz verdiyiniz üçün, amma bu ağız düz çənə cərrahiyyəsi cəmiyyəti çoxdan yaranmalıdır. Amma ona da zərurət olmalıdır, bir səbəb olmalıdır ki, bu meyvə yetişdiyi zaman artıq bilirsən ki, bu meyvə, artıq bu yetişir. Yetişməsinin də səbəbi odur ki, artıq son illərdə ağız düz çənə cərrahiyyəsi də bütün beynəlxalq aspektlərini son səviyyədə artıq beynəlxalq aspektlərə, konferanslara getdikdə o əksikliyi hiss elədikləri üçün bunu artıq yaratmaq zərurəti yaranmışdır. Çünki bu mütləq yaranmalıdır. Mən bu, nədir, bu işin başlanğıcı üçün əlbəttə ki, professor Çingiz müəllimə, Oxtay müəllimə, və burada olan böyüklərin hər şəhətlə mən təşəkkür edirəm. Çünki bu zərurətdir. Biz plastik cərrahiyyə cəmiyyətini 2006-cı ildə yaratdıq. Çünki zərurət vardır. Beynəlxalq konferanslara gedirdik və onları buraya dəvət eləmək və bizim cəmiyyət adından iştirak eləməyimiz 2009-cu ildə də Azərbaycan Plastik Cərrahiyyələr Cəmiyyəti Beynəlxalq Plastik Cərrahiyyə Konfederasiyasının üzvü oldu. Oraya müraciət elədik, oranın üzvü oldu. Bu, çünki bu cəmiyyət yaranmaq həm Azərbaycanın tərkibində, eyni zamanda da beynəlxalq assosiasiyalarla birlikdə iş birliyi yaratmaq. Məsələn, bir cəmiyyət olmadan bir beynəlxalq üçkənə cərrahiyyəsi demək olar ki, konferansını burada keçirtmək mümkün deyil. Çünki bu beynəlxalq əlaqələr olmalıdır ki, ora üzv olub, belə bir konferansı
burada keçirməyə nail olur. Mən elə başa düşürəm ki, gələcəkdə də artıq beynəlxalq kənə üç cərahəsi konferanslarının keçirilməsi üçün beynəlxalq səviyyədə, o bilirsiniz, beynəlxalq cəmiyyətin özünün idarə heyəti olur. O qərar orada verilir. Məsələn, hər il bir ölkəyə, o ölkədə də bütün dünyanın o sahədə olan mütəxəssislər gəlinir və çox böyük tədbirlər keçirilir. Yəni, bunun üçün çox böyük başlanğıc və böyük bir addımdır. Əlbəttə ki, indi baxıram ki, yəni bu cəmiyyətin yaranması üçün biraz çətinliklər var. O çətinliklərin əsas, mən elə deyərəm ki, çoxsun artıq bu gün aşılmış oldu. Yarandığı zaman onun əlbəttə ki, əsasnaməsi olmalıdır. Əsasnamə Ədliyyə Nazirliyindən keçməlidir. Ədliyyə Nazirliyindən keçməsi üçün şərtlər var. Məsələn, tutaq ki, bir cəmiyyət yaranması üçün onun üç nəfər onun ən azı üç nəfər təşkilatçı olmalıdır. Yəni, onun təşkilatçı olmalıdır ki, bunun üçün bunlar fikirləşiblər və o Ədliyyə Nazirliyinin əsasnaməsində də bilinməlidir. Çünki bunun özünün hüquq şünas tərəfindən bir 8-10 vərəqli bir prosedur qaydası var. O yazılı hazır bir hüququ, məsələn, bu ictimai birlikdir və yaxud da cəmiyyət bu eyni səlahiyyətlərdədir. Yəni, bunların özünə səlahiyyəti var ki, gələcəkdə artıq özləri sərbəst şəkildə jurnal təsis eləsinlər və o elmi jurnal artıq nəşriyyətlə həmin cəmiyyətə xidmət eləsin. Və burada əsas, məsələn, bu təsisçilər ki var, deyək, ən azı üç nəfər təsisçi istəyirlər. O təsisçi mütləq bunun hüquq prosedurasında nizamnamədə yazılmalıdır. Bu nizamnamə Ədliyyə Nazirliyinə getdiyi zaman Ədliyyə Nazirliyində uzun müddət qalır. Məsələn, orada Səhiyyə Nazirliyinin icazəsi olmadan mən elə başa düşürəm, Ədliyyə Nazirliyinə keçmə şansı yoxdur. O vaxt biz bunu yaratdığımız cərahiyyə cəmiyyətini, biz onu Ədliyyə Nazirliyinə müraciət elədik, bir dəfə qayıtdı, dedilər burasında, orasında səhvliklər var, bu təsirçiləri müəyyənləşdirmək lazımdır. Və burada Oktay müəllim çox düzgün qeyd elədi ki, ilk başlanğıcda, məsələn, biz bunun sayları artırmaq, mən baxıram, çox həddən artıq yetərli qədər say var, bu yetərli olacaqdır. Biz o vaxt başlayanda məcburduq ki, plastik cərrah kimi, məsələn, tam ixtisaslı kadr olmasa da, amma biz ümumi cərrahlardan da, kənə cərrahlarından da indiyədi, götürdük öz cəmiyyətimizə və onda başlayanda bizdə 22 nəfər idi, indi 38 nəfər oldu. Və burada mən baxıram, yetərli qədər say var. Əlbəttə ki, cəmiyyətin həqiqi üzvü üçün mütləq ağız, üz, kənə cərrahı, mütəxəssis olmaq lazım. Bu diplom olmalıdır ki, siz o cəmiyyətin həqiqi üzvü olasınız. Bir də Çingiz müəllim artıq orada öz çıxışında qeyd elədi. Orada əlbəttə ki, rezidentlərin öz yeri var. Orada araba digər sahələrə, məsələn, mühasib çox önəmlidir. Bunun bir tərəfi də var ki, bu logo ki, artıq təsdiq olunur. Təsdiq olunanda onun möhürü olacaq. Möhür bu artıq rəsmi möhürdür. Orada həm ingilis dilində, həm Azərbaycan dilində o möhürdə qeyd olunur. Və o möhür artıq rəsmi, yəni Ədliyyə Nazirliyinin təsdiqindən o artıq çıxarılır və bütün şeylərdə oradan möhürlə istifadə olunur. Məsələn, mən istəyirdim ki, inşallah gələcəkdə, onu da Çingiz müəllim bilir, məsələn, o cəmiyyət ki, yaranda onun özünün xüsusi üzvülük strukturunu təsdiq edən bir şəhadətnaməsi olmalıdır. Və bu çox önəmlidir. Məsələn, xaricə bir yerə gedəndə, tutaq ki, bir maxillofasial cərrahi konqresinə gedirsiniz, deyir ki, mütəxəssissinizsə, tutaq ki, 250 dollar, qeyri-mütəxəssissə 450 dollar. Müfərq deyir. Məsələn, siz öz milli cəmiyyətinizin üzvüsünüzsə, orada sizdə haradasa yarı-yarı endirimli üzvülük ödəmə konferanslarda haqqınız var. Və mən bunu niyə deyirəm? Bu bir şey üçün, cəmiyyətin işi üçün az da olsa bir təkan verə bilər. Mən bu cəmiyyətin yaranması üçün hər kəsə öz
təbriklərimi bildirirəm və bayaq Çingiz müəllim də dedi ki, Türkiyədə belə iki dənə cəmiyyət var. Adı da eynidir. Amma fərqli istiqamətlərdə yaranmışlar. Əlbəttə ki, bu yanlış bir şeydir. Yanlış bir şeydir. Çingiz müəllim də dedi ki, cənab nazir deyir ki, elə eləmək lazımdır ki, bu parçalanmış bir struktur olmasa. Parçalanmış iki tərəfə. Amma xaricdə, məsələn, bəzi ölkələrdə heç parçalanmır belə. Eyni adından da ağız üç çənə cərrahisi və yaxud da maxillofə sörcəri deyə bir burada iştirak edir çənə üç cərrahları, plastik cərrahlar iştirak edir. Ən çox bu şeyin istiyorlar. Məsələn, elə ölkələr var ki, bunlar heç dağılmıyor. Həm çənə üç cərrahları, həm plastik cərrahlar birləşir. Çünki plastik cərrahlar da bu sahədən məşğul olurlar. Hətta bu strukturun tərkibinə baş boyun cərrahları, lor sahəsindən də girirlər və bunu inkişaf et, bu sahəni inkişaf elətdirmək üçün. Mən bu cəmiyyətin işi üçün uğurlar arzulayıram. Burada da əlimizdən gəldiyicə biz də hər şey həmişə köməkləməyə hazırıq. Təşəkkür edirəm. Təbrik edirəm. Təşəkkür edirəm. Canbar doktor, xahiş edirəm. Çox sağ olun, ilk öncələrlər üçün və hamınızı salamlayıram. Çünki mən çox sağ olun bizim cəmiyyətə belə dəyər olduğunuz üçün, sözləriniz üçün. Bəzi şeyləri qeyd eləmək istəyirəm. Belə buradan başlayım, olar mı? Bu cəmiyyət çox faydalıdır, aydın məsələdir. Artıq özün çoxdan bəri təsdiqlənmiş bir formadır. Var institut, universitet, var təkmilləşmə, çox deməyəm burada. Amma cəmiyyətdə yenə bir boşluqlar qalır. Onu da məyləşdən ki, bu cəmiyyətlər məsələn, universitetin bəlli kadrları var, müəllimləri var, professorları var. Ya təşkilləşmələr də eyni. Amma dünyanın o başından hər hansı bir professor bura kim gətirəcək, necə gətirəcək? Və ya biz həkimlər 5 ildə bir, ildə bir təşkilləşmədən keçirik. Bu normaldır, bu standartdır. Amma fərqli adamları dinləmək, fərqli konferanslar görmək, fərqli praktik təcrübələr görmək bu cəmiyyətlərin üçün. Yəni o baxımdan bu aradakı boşluğu bu cəmiyyətlər doldurur. Və mən də sizə uğurlar arzulayıram. İnşallah bu cəmiyyətdə lazım olan bütün boşluqları dolduracaq. Olar mı sizin da, bu uğurlarınızda? Bu müzakirə bir yerdir. Bu hələ təsdiq olunmuş bir şeydir. Çox istərdim ki, bu, məsələn, bizdə də cəmiyyət sözünə cəmaatın qulağı alışır. Amma Azərbaycan Respublikasının qanunlarında cəmiyyət yox. Məsələn, biz də elə imtihan qurula cəmiyyəti deyirlər, adlandırırıq, amma sabah peçatda bu cəmiyyət yazılmayacaq. Yazılacaq ictimai birlik. Onda sizin bütün dillərlə, kağızlarla bu peçatınız və ya logoz düzəlməyəcək. Və ya logozla peçatınız düzəlməyəcək. Bunu bir düşünəsiniz, yəni Ədliyyə Nazirliyi sizi necə qəbul edəcəksə, bu cür yazasınız. Məsələn, biri oxuyacaq peçatınızda Azərbaycan Cərrahlar İctimai Birliyi, məsələn deyirəm, Cərrahi Stomatologlar İctimai Birliyi, biri oxuyacaq Cərrahi Cəmiyyəti. Biraz çaşmıyor. Çox üzr istəyirəm. Orada həmən unutmadan, əgər istəyirsinizsə, Azərbaycan Ağız Üçənə Cərrahiyyə Cəmiyyəti kimi səslənsin. Onda belə eləmək olar. Məsələn, Azərbaycan Ağız Üçənə Cərrahları İctimai Birliyi Cəmiyyəti. Onu özləri düşünəcək. Yəni, onda elə gedər. Çünki əsas nəmədə İctimai Birlik gedər. Məsələn, cəmiyyət onda onu... Amma onu tərcümədə, onsuz da mühürlə, məsələn, sosial köməkdir. İşte orada da tərcümə iştirak birlikdə də cəmiyyətdədir. İkisində də bu sosial köməkdə getirin. Çünki möhürdə eyni. Sonra, məsələn, burada çox özəl düşünürüz. Ay, ay var, qurduz var, bayraq var, şifət var. Yəni, bunlar çox gözəl, tam yerindədir. Bir də, məsələn, ad düşünəndə Azərbaycanca və ingiliscə qısaldılmış formanı da düşünəsiniz, deyirəm. Məsələ, o da indir, məsələn, bunu bir saatlar olacaq A, A, Ü, C, C. Bu səslənməyəcək. Azərbaycan da səslənməyəcək. Səslənməyəcək. Bunu fırlayıb bir başqa birə səsləndirmək lazım. Yəni, buna məcbur olacaq. Məsələn, biz deyək AZİB, Azərbaycan İmpantor İctimai Birliyi. AZİB, hər dəfə uzun-uzun Azərbaycan İmpantor İctimai Birliyi demək ya yazmaq. AZİB qısa. Bu biraz uyğun gəlir. Məsələn, biz axtaranda qoyurduq ingiliscə Asoyu qoymaq istəyirdik, Azərbaycan Sosiyyəti Oral İmplantoloji. Axtardıq ki, yox, bu var Arabiyan Sosiyyəti Oral İmplantoloji.
Eynidir. O yüzden ona da bakmak lazımdır ki biz koyduk az soyu. A böyük, Z balaca, Y soyu. Sosyal oral implantoloji. Yani bu ad çok mühümdür. Bu illerle, illerle de hemşerlik ebedi olarak inşallah yaşayacak ve üstünde kalacak. Ve gelecek nesiller burada yaşayacak. O yüzden bu ad mühümdür. Hem Azerbaycanca tam adı, hem Azerbaycanca kısaltılmış adı, İngilizce tam adı, İngilizce kısaltılmış adı. Bir de logoda, adda, cennet arasında deyilen adda, bir de peçette bu şeylerin düz gelmesi çok mühümdür. Bir slide bunun arkasını çizebilirim mi? Buyurun efendim. Hemen sonra. Sizin slide. Hazır. Bu. Belli yazılar var. Okey, buldum. Ha, buldum. Çok mühim bir məqamlar var. Cəmiyyət dediğimiz onun üzvləri ilə. Buradakılar hamısı üzv olacaq. Bunlar mən deyərim fədailər. Bunlar bunlardan sonra gələnlər hamısı həmin anda düşünür. Yəni insanların psixologiyasında belə bir şey var. Hər kəs deyir ki, cəmiyyət mənə verir. Bunlar deyir ki, mən cəmiyyətə nə verim? Bunlar bildim, bunlar fədailər. Deyəcəklər, işləyəcəklər, axlarını keçirəcəklər, hər şey deyəcəklər bu insanlar. Ama biz bunları düşünmürük, dedim. Biz yüzlərini, minlərini... Bizi cəmiyyət edirik. Bəli. O gələn hər kəs deyəcək, cəmiyyət mənə verir. Nə verəcək? Deyək ki, siz məsələn, üzv ol cəmiyyətə, deyəcək, cəmiyyət mənə verir. Yəni bu yaşamışıq. Doktor Bey dedi ki, bizim cəmiyyət 2000-ci ildə qeyri rəsmi yığılırdı. O zaman Afat Hanım, İngiliz müəllim, implantologlar, Cəfər müəllim başda. Yəni bir otağa sığışırdı. 9 nəfər, 8 nəfər. Amma 2005-də artıq Ədliyyə Nazirində rəsmən qeyriyyətdən çıxmışdıq. Və o gündən bu günə bu şeyləri daim yaşadınız. Və yaşadık təbii ki, cəmiyyət mənə nə verir? Bax, bu sualı hazır olmaq lazımdır. Cəmiyyət bu insanlara nə verəcək? Sözsüz bir şeyler verir ama onlar net olarak bir şeyler istiyor. Mesela nasıl bir şey değil? Bilmiyorum bu cerrahlar cemiyetinde beynəlxalq alemdə mesela periyoda çok güzel böyle bir şey var, tendensiya var. Azerbaycan periyo cemiyetine üzv olan beynəlxalq cemiyete üzv olabilir. Rusya'da da periyo Azerbaycan cemiyeti. Mesela biz Azerbaycan periyosu yok diyen beynəlxalq cemiyeti periyo üzv olmak için pardon, doğru cəmiyyətlər. Avropa paralel olmuşdur. Türkiyə cəmiyyətinə üzv olmuşduq. Oradan da beynəlxalqa çıxmışdır. Çünki onlar birbaşa üzv qəbul edəndilər. Bu onlara çox böyük bir üstünlük verir. Türkiyə deyəndə avantaj verir. Nədir bu? Yəni, bildik, bəlli çox sayda məqalələr var. Orada oxuya bilirlər, konferanslara gedirlər, gəlçili, jurnal var. Məsələn, Azərbaycan cəmiyyəti çox balaca cəmiyyətdir. İndi biz Respublikamız balacadır, potensialı balacadır, say potensialı balacadır. Məsələn, biz cəmiyyət üçün jurnal çap elədik, çox əziyyət çəkdik, çox maddi xərclər elədik. Jurnal işləmədi, satanmadıq daha doğrusu. Satmaq bu mənasında yox, bütün payını qutaranmadıq, istifadə edən olmaz. Jurnalın bir neçə nömrəsi çıxdı, sonra dayandı. Bəlkə bu cəmiyyətlər birləşik bu jurnal eləyə bilərlər. Paradontologlar, cərrahlar, implantologlar. Biz bəlkə bu cəmiyyət yığılsa, həm satış imkanlarını artıra bilərik, həm biraz dedim, taksiyonda siz həkis alınına pul gəlməsin, pul onsuz da çap eləyirik. Amma sadəcə o əlindəki məhsul gelib insanlara yetişməyəndə adam biraz incidir təbii. Nüfuzlu olsun, nüfuzlu olsun. Təbii, və nüfuzlu olsun, jurnal qüvvətli olsun, hər məqalə çıxmasın, seçilsin, çıxsın. Onu da qeyd eləmək istəyirəm, yəni əgər belə bir şans varsa, ki, cərrahlar cəmiyyətində, beynəlxalq cəmiyyətdə, bura üzv olanlar orada üzv sayılır, və onların potensialından imkan istifadə edə bilir, internet şəbəkələrindən və ya jurnallarından istifadə edə bilirsə, bu şansı mütləq dəyərləndirin, çox yəni, faydalı olur sizə. O cəmiyyət mənə nə verir, sualın əsas cavablarından o biri budur. Başqa, yəni, mən elə bilirəm, əməkdaşlıq edəcək zaman-zaman, səhər-səhərdə, hər kəs bilirəm ki, xəstələriniz var, işə tələsir. Çünki bu məsələlər biz hər zaman sizin yanınızda, çox sevərdir ki, həm şəxsi olaraq, həm cəmiyyətlər arası olaraq əməkdaşlıq eləyək və təşkilə sizlə uğurlar arzulayıram. Sağ olun, sizə də uğurlu gün arzulayıram. Sağ olun. Təşəkkür edirəm. Bir üçün yenə bir məsələ var. Bu məsələ 20 iyunda Cənab Nazirin əmri çıxdı. Çox vacib məsələ bilirsiniz, hamısı 5 ildən bir kəri sertifikat alsınlar. Ona görə bizə çox imkan yaradırlar ki, bunlar hamısı konferansda, burada, bu sizin surabınıza çıxış eləsinləri bal toplasınlar. Bu vacib məsələdir. Çünki ondan başqa, mən
vaxta da bu məsələni qoymuşam ki, bütün o müdafiə edən adamın hamısı buradan çıxış edilməlidir. Əvvəl də var idi. Ondan başqa, çünki bu ayrı yerdə eləyirlər, elmi sırada eləyirlər, Allah heç nə bilmir. Elə olur ki, 4 dənə sovetdə birləşdiriblər, 4 dənə ixtisasını birləşdiriblər, orada çıxış edir, psiyatrdır, nevropatolog, nəvindən. Çox məsələyir məsələdir, oradan cəmiyyət olur. Mən onu çoxdan demiş, o cəmiyyətlərdən demiş, Cənab Nazir də onu dəstəkləyir ki, mütləq bütün o məsələlər, elm məsələləri asasasada. Yəni ki, o bizim yəni, seksada əgər o baxılsa daha da etibarlı olar. Yəni bizim rəyimiz əsas, onlar üçün əsas olacaqdır. Və sertifikata gedən adamlar olar 5 ildə 240 bal toplamalıdır. Harman toplayacaq. Bir tərəf kursa gəlir, təxminən 80 kredit topluyor. Bu gərək 5 ildə 240 kredit topluyor. Ona görə biz elə eləmiş ki, 3 dənə kursdan eləmiş kontrastrosiya, məsələ 10 gün, 5 gün, 15 gün. Onlar, ondan başqa modullər düzəltmişik, pilotlu sistem düzəltmişik, elektronlu poçta olmalıdır. Bizdə də elektronlu poçta olmalıdır. Hamısı orada qeyd olmalıdır ki, nə konferanslar keçirik, hara gedirik, nə indirik itəqdə. Yəni ki, bu vacib bir məsələlər bundan ibarətdir ki, bizim həkimlər, görün, neçə də 2400 bizim stomatolog diş həkimləri var. Hamısı bu cəmiyyətə daxil olmalıdır. Mən demirəm, stomatolog asosiasiyası var. Bu asosiasiya çox böyük şeydir. Burada hər şey olmalıdır. Cənab Nazir də deyir ki, bütün o qüvvələri yırsınlar bir yerə, bütün o məsələləri, həmi tədris, həmi el məsələləri ancaq cəmiyyətdə barınmalıdır. Ona görə bir, bu nizamnaməni biz quranda mütləq o məsələlər verməliyik və orada cəmiyyətdən mən də ayrı-ayrı fikirlər var, niyə Allah qoysa biz təşkil edəndə bir yerdə olmaq üçün. Ramiz mənim də sözü dənəyəcəyir. Sizdən çağlar, ilk öncə mən hamınızı təbrik edirəm. Çünki zəmin, sizi də səhvə seçdiniz, təbrik edirəm. Söhbəti yox. Bu, təbii, cəmiyyətlərin yaranması çox, Azərbaycan stomatologiyasının inşaatı üçün çox önəmlidir. Və çox məsuliyyətlidir. Çıxış edənlər məndən öncə bildirirlər ki, bəzi cəmiyyətləşdi, bəzilər işləm, bəzilər və inanın mənə, cəmiyyəti aktiv şəkildə çalışdırmaq çox çətin və uzun vaxt aparan, maliyyə cəhətdən pul aparan bir çətin bir işdir. Bu cəmiyyətlərin, Azərbaycanda yaranan cəmiyyətlərin işləri göz qapalıdır. Və bundan öncə Cabadoqdur çıxış etdi. Valla Cabadoqda qurur duyuram. Yəni, neçə ildir hər bir yüzdən bir konferansda, kongresdə keçirilir. Bizim yerin yaranmış, yəni bir neçə ildən öncə bizim Azərbaycan Paradoqantologiya Cəmiyyəti Doktor Cəhəl 2 kongres keçirdi, beynəlxalq kongres. 3-cü kongresi içində 2018-də keçirdi. Bu ildən Azərbaycan Cəmiyyəti Avropa STP, Azərbaycan Paradoqantologiya Cəmiyyətinin 29-cu üzvü oldu. Keçmiş Sovetlər Respublikalarından Ukrayna, Rusiya, Latviya, sadəcə 3 yüz var idi, 16 keçmiş respublikalardan Azərbaycan oldu 4-cü. Və bunu təbii elə-belə seçmirəm, sən sənətləri göndərdin, səni seçdirlər. Çox işlər görmək lazımdır, toplantılar keçirmək lazımdır, bu bizim həmkarları bir araya toplamaq lazımdır. Mən sizə uğurlar, sizə, yəni sizin cəmiyyətli bilimsiz uğurlar arzuyorum. Təbii, tək, yəni başıma aşağı sağlam mənim cəmiyyətim kitəsində çox çətindir. Bax, jurnal alıcıdırı Cabadoqda çıxış elədiriz də, Azərbaycan Paradoqantologiya Cəmiyyəti, Azərbaycan Stomatologiya Cəmiyyəti bir arada klinik stomatologiya jurnalı müddətdən keçdik. İndi mən də istəyirəm ki, o jurnal ən azı hazır olduqdan sonra məqalələr göndərdikdən sonra paylaşsın. O da bir çətinlik, mən başa düşürəm. Ola bilər, Cabbar doktorun sözündə çox böyük fayda var. Biz götürək, bütün cəmiyyətlərin, yəni o qeydiyyatı nazirdə təbii iki cəmiyyətin jurnalı çizimlərdir. Birləşək orada inşallah sizin cəmiyyət təsdiq olduqdan sonra təsdiqdə nə çətinlik lazımdır, bizim də bəs təcrübəmiz var və mən doktor Cəlis bu cəmiyyəti köməkləmə təbii hazırlıq. Burada bu logo ilə bağlı, cəzə versəniz ki, burada gözlənilməyir. Burada önəmli məsələlər nədir? Birincisi, qeydiyyatda olanda Azərbaycan sözü yazılı, sürətdə icazə vermir.
Amma cəmiyyət sözü cəzə veriləcək nə şəkildə? Yazılacaq ağız və üst çənə cərrahi cəmiyyəti ictimai birliyi. Nə olursa olsun, ictimai birlik cəmiyyətdən keçir. Siz o cəmiyyətin söz ərədinə cəmiyyət yazılsın, dərnək yazılsın, asosiasiya yazılsın. Fərq eləməz. Amma ictimai, nə yazırsınız? Yazın, onu ərədə. Cəmiyyət sözünün bir şey çıxarmaq olar. Yox, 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 lazım da çıxarmaq. O sizin işinizdir. Cəmiyyət sözü cəmiyyət olur. Dərnək sözü cəmiyyət olur. İctimai bir sadəcə Azərbaycan söyləyəcəm. Birlik sözü var. Söyləyəcəm. Yəni siz bir mühür vurduqda, yəni o şeydən plan edəm. O mətni göndərdi ya, orada ingilisə olmalı. Bizim bizdə, bilməm, şirkəmizi bizim Cəlif Doktorun cəmiyyətində orada Azərbaycan ixtiyarda, sonra da altında ingilisə yazdı. Məncə sizin dizaynını danışmaq var. Şimdi cəmiyyətində. Ya onun paralel ingilisə yazdı. Ayın içində. Hə, bir də məncə o ingilizin içində biraz şeylər çoxdur. Qatışıqlıq. Hə, qatışıqlıq biraz var. Məncə çox gözəldir. İdeya var bizim ay paramızda, ulduzumuzda, o sahəmizdə çox gözəl həyatı olur. Məncə bu ay hərfi var. Sibet mi prayəm? Azərbaycan tibet sibet. Bizim var, en ufak. Burada bir şeylerin ingilizcə maksimum yazılır. O da association yazılır. Məncə burada ingilizcə yazılmalı o şəkildə. Burada burada da ya bilmiyorum nasıl başka bir şey. Çok yaşanmazsa var. Bunu. Bir de oradan rafiyedir ya. Onun da ne lazımsa aktif. Uçlar ki bunu gerçekten bu eriyeceğim. Lazımdır, hazıram. Hamızı onlar adım. İlk önce hamı tebrik ederim. Bunlar çekin. Teşekkür ederim. Sağ olun. Sağ olun. Cazı verirseniz ben de idare edeyim. Sonra o sedemi ibaresinde de ben ahırda sözünü diyeceğim. Efendim ben kayış edeyim siz de. Biz konakları sözünü. Konak yoktu burada. Ama bu geçen sahibi ama az az gördüğümüz adamlar bizim zamanında. Tamam size salam değilim. Tavanlar da çıktı. Tamam mı? Tamam kardeşim. Ben sizin bunu tek ve tek bu tarihte bazı şeyler düzgün diyor. Siz birinci 40 koy kalıp yanıtı travmatoloji. Oranda biz var. Sonra gelenden sonra 60 koyukların yaranı Semaş kadar. Özde bildiren Emel Havak böyle bizim şöyle adlanırdı. Barış istedim. Kesinlik savay kemici. Ama lakabimiz tüm hekimler de bilir kimisinik. Niye böyle olacaklar? Sonra 72. yıldaki bu hastalıkla dağıldı. Bütün ittifakda təcili xəstəxana tikildi, bizdə isə Semaşkanı yarı bölüşdürmüşəm. Cərrahi oldu, David Skorupovic oldu, qaldı gəlir Semaşkan. Biri köçürdülər ora, orada səhsən qoydu. Sonra tikiləndə bina, hamısı özümüz orada müştək edirdik, evlər siz deyən kimi 85 qoydu. Amma bir dənə şeyi yaddan çıxarmışıq. Həmin bu Qarayev xəstəxana tərkibində 20 çarpaylıq uşaq cərrahiyyası var idi. Özü orada işləyən Mikayl Mamedov çox yüksək səviyyədə cərrah idi. Onu kimi indi siz məşğulsun, biz de edirdik. Amma dodağı, damağı Mikayl kimi heç kimi edirdik. Onu bizim nə var? Hətta o vaxtı biz istədik ki, mən çox çalışdım. Yunus müəllim üçün ayrıca şöbə açıq, uşaq cərrahi şöbəsi nəsə alınmadı. O ki, qaldı cəmiyyət, əlbəttə bu cəmiyyət çox zaman lazımdır. Bu faktiki cəmiyyət deyirik, dərnək deyirik, kim deyirik, qanız mənim bir şey, düzü deyil. Bütün stomatologları burada birləşdirmək yox. Düz asasiyasiya stomatologiya var. O da işləyir, ənə xanam bir neçə konferansları keçirdir. Mən bilə bu yaxşı təşəbbüsdür, elə təşəbbüs də sizdən gəlir ki, bilməli. O ki, qaldı siz deyirsiniz ki, mən o sonra danışarım kimsədir, yox ki, sədir biz hamımız sizə səs edirik. Onu da etmək. O qısı şəxsləri, o deyirsiniz ki, orada fəxri var, rezidentlər var, nə var, nə var, onu ayrıca edəcəksiniz. Ona görə o ki qaldı, bilirsiniz, bu işdə ən çox təcrübə Cavarın deyir. Cavar doktor, o vaxtı həmin o üçlükdən mən var idi. Mən orada fəxri sədirəm bu heç. Afı xanım
yaxşı bilir. Bir dəfə xanımə yaxşıdır ki, mən deyir, iki nəfər qonağı güclə idarə edirdim. Cabar B belə cəmaati hansı ölkələrdən gəlmədi? Siz üç ölkələr, siz orada belə. Ona görə Cabar, Rami, sizdən çox xahiş edirəm. Çingiz müəllimə kömək edin. Elə şeylər, o xırdalıq var ki, o fikir vermir. Çünki keçmir yolda, amma siz o yoldan keçmirsiniz. Kömək edin ki, el olsun ki, biz hamımız bu cəmiyyətdə fəal iştirak edək. Hələlik bizim canımız sağsa, mən də kömək edəcəm. Əlimizə nə gəlsəm, bizim ki, həmişə kömək edirik belə. Ona görə, Çingiz müəllim. Yəni, bu bizim cəmiyyətdir, onu bizim qəbul edirik. Bəli, bəli. Bir şey yəni. 10 milyon bir şey alimiz var da. Məsəl ki, mən deyəndə ki, bizdə cəmiyyətdə, İqvator cəmiyyətində 7-8 xarici ölkələrdən qonaqlar gəlirdi. Yadına bir dəvə Litvadan 20 adam birdən gəlmişdi. Litvadan. Mən onların üzvələ oturmuşdum, soruşdum necəcə. Bir sual verdim. Deyirəm, indi siz yaxşısınız, ya qabaq, indi Avropa cəmiyyət gedir, bir-iki il yaxşı idi, indi biz Avropanın qumu olmuşuq. Mən yadımda Leningradda bütün kənd təsərrüfatı, ət idi, yağı, sütü, hamısı gəlirdi Pribaltikada. İndi onlara cəzə vermirlər bir şey. Ona görə biz o barədə çox qabaqlıyıq, xoşbaxtdır belə. Bir də təbrik edirəm, hanımız Cansağlı Bey. Cavanlar, əsas cavanlar burada fəal iştirak etməlidir. Biz istiqamət verə bilərik, amma işləmək, orada çox işləmək lazım, həddindən çox işləmək lazım. Sağ olun, çox sağ olun, çox sağ olun. Allah'a buyurun. Çox hörmətli Kadir Dola, hörmətli Çingiz müəllim, çox sağ ol ki, dəvət etmişsiniz bunu duyunca. Və mən çox sevinirəm ki, bu cəmiyyət, ictimai birlik əsaslarını universitetdən götürür. Niyə belə universitetdən? Çünki biz xaricdən də professorları dəvət edəndə, mən özüm də, yəni ki, universitet işçisiyəm, sağ olsun, Oqtay müəllimimizə hər cür şərait yaradır. Yəni ki, xaricdən biz professorları dəvət edəndə, onlar soruşurlar, kim sizi dəvət edir? Yəni ki, universitet işçisi kimdir? Bir bu məsələ, əlbəttə ki, buna görə biz yaxşı konfranslar çağıra biləcəyik və çox nüfuzlu lektorlar çağıra biləcəyik və Oqtay müəllim də yəni ki, təsdiq etdi, kreditləri biz necə yığa bilərik, krediti kim verir, hansı lektor ki, onu indeks kursa, to есть индекс наукоемкости, что это означает? O deməkdir ki, bizim çoxlu publikasiyalarımız impaktlı jurnallarda ola bilər, biz çoxlu çıxışlar edə bilərik və onunla biz auditoriyanı bölürük. Yəni ki, biz nüfuzlu vektorlarla, çağırmaqla, elə sizin cəmiyyət vasitəsi ilə həkimlərə də yaxşı kredit qazandıra biləcəyik. Yabra mərdiz deyək, sizin yox bizim. Bizim cəmiyyət. Bizim hamımızın. Həlbəttə ki, biz əlimizdən gələni, yəni ki, olsun ki, indi Cərban müəllim ki, onda o fitri istidad var o kongresdə yaratmağa, bizdə o qədər də olmasa bir balaca təcrübəmiz var, özümüzlə şahidi olduk ki, yəni ki, nə səviyyədə biz onu keçirdə bilərik. O ki, gəldi doktor o jurnal məsələsinə dedi. Jurnalı da əlbəttə ki, biz ümumi, necə deyərlər, gərək hamımız birləşib bu jurnalı təşkil edək ki, yaxşı bir impact faktora, yəni ki, olmuş bir jurnal olsun, həm də ki, biz gərək ekspert qrupu yaradaq, yəni ki, o nə deməkdir, işte o evidence-based, yəni görə xaricdə artıq qurur, etik komite, ekspert mənzili xoşluğu, biz dokazasiyonu, medicina, dokazasiyonu evidence-based əsasında təsdiq olunur. Yəni ki, bu jurnala nüfuzlu publikasiyalar, hətta xaricdən götürməklə, biz bu cəmiyyətin də aktivitetini qaldıra bilərik. Həm də hamımız bir yerdə, bir komanda şəklində beynəlxalq arenaya çıxmağa, yəni ki, əl-ələri beynəlxalq arenaya çıxmağa. Təbrik edirəm hamımızı, hamımızı, sizi də, bizi də. Çox sağ olun. Bizim sahəmizdə çox fəal faydalı, fəal olunan hörmətli müəllimlərimiz, hörmətli kollegələrimiz. Əlbəttə ki, bu gün çox gözəl bir gündür.
Çingiz müəllimə bir 8-10 il hələ Teğur müəllimə rəhmətli sağlandı. Bu məsələn, kitələr bizə girilədik. Bu vaxtı birli və deyil üzüldü səbəblərdən alınmadı. Amma bu günləri ülkənə cərrahının cərrahlığı bir cəmiyyətinin alınması bu günləri başlayırsa çox gözəl bir gündür və çox vacibdir, gecikmiş olsa da. Çünki xarici konferanslara gedirik, orada biz çıxışlar edirik. Çıxışlarda həmişə bizdən bir söz soruşulur. Sizdə ülkənə cərrahlı bir cəmiyyətiniz varmı? Yox deyəndə və deyəndə siz bu cür əməliyyatlarla çıxış edirsiniz. Biz orada bir dənə söz dedik. Biz onların ən kiçikləriyik, bizim müəllimlərimiz var, bəs niyə sizin cəmiyyətiniz yox? Əlbəttə cəmiyyətin olması çox vacibdir. Çünki xaricdə biz çıxış edəndə heç olmasa cəmiyyət adından gedə bilək. Azərbaycan bir artmış oluruq, amma belə getdikdə sadəcə bir cəmiyyətsiz getdiyimizə görə. Əlbəttə ki, cəmiyyətimiz üçün üstünlükləri nə olacaq? 2000, deməli, dediyi kimi 2400-2500 stomatol olmalıdır. Və bu həkimlərin, belə deyim ki, bir 2000-ə yaxını cərrahi ilə, yəni cərrahi stomatolog ilə, heç olmasa, ilk kənə cərrahi olmasa da cərrahi stomatolog ilə məşğul olur. Fərq edəməz, hansı sahəsində olursa. Yəni ki, bizim bu cərrahi kursumuza həm kənə cərrahları, həm implantologlar, həm axırlıqlar da üzv olacaqlar yəqin ki. Çünki bu bizim işimiz, ürkənə cərrahiyyəsinin işi. Həm burun-boğaz həkimləri ilə əlaqədəlik, göz həkimləri ilə əlaqəli işləyirik, implantologlarla əlaqəli işləyirik, ortodontlarla əlaqəli işləyirik, ortopedlərlə əlaqəli işləyirik. Yəni bizim ürkənə cərrahi dedikdə tək bir sahədə olmayacaq. Yəni bizim apardığımız əməliyyatlarda mütləq bütün stomatologların bir 2000-dən artıq iştirak edir. Yəni bizdə yaxından iştirak edir bu əməliyyətdə bizə kömək eləmiş olur. Ona görə də məncə çox uğurlu bir cəmiyyət olacaq bu. Yəni həkim sayına görə də uğurlu olacaq. Bizdə də bu təkimləşmə kursu olaraq biz dərsdə olanda həkimlərimizin çoxu deyir. Yəni gələn bizə həkimlər var. Deyir, niyə biz bir kənə cərrahiyyəsi belə bir cəmiyyəti yoxdur ki? Sizin bir yığıncağınız olsun, biz ona gəlir. Yəni istər implantologlar, istər ortodontlarımız deyir bunu, ortopedlərimiz deyir, endodontlarımız deyir. Yəni bunun üçün mən də bu gün hamısı təbrik edirəm və inşallah xeyirli olsun deyirəm ki, bizdən gec də olsa bu çox vacib bir cəmiyyət olar bizim üçün. Xeyirli olun. Təşəkkür edirəm. Şəkkür edirəm. Buyurun, burada biraz hava oldu da gözəl şəraitimiz var ama hava yoktu da. Nasıl hani bu öyle? Sen ödümüz işte. Bugünkü belə bir münasibətlə cərrah stomatologları, qanunları rəhdən təbrik edirəm. Söhbət qalorqan da dünən sahədim yox. Bilmərdim, biliriz çox. O ev bundan qalor olar ki, dəfələrlə, söhbət açılıb dəfələrlə fikirləşmişik ki, necə bu cəmiyyəti təşkil edək. Ona görə İlk növbəri sizin adınızdan istərdim ki, Çingiz müəllimə təşəkkürünüzü bildirək ki, bu cəmiyyətin bu gün deyək, təsdiqi və bugünkü müzakirəyə çağırması Çingiz müəllimə elə onun fəaliyyətini təbrik edir, təşəkkür edir. Oradan da biz indi düzdür, cəmiyyətsiz də hərəkət edirdik, cəmiyyətsiz də gedirdik xaricə, ancaq bu cəmiyyət bizə böyük bir bülgü əsas verilir. Yol verilir ki, daha biz Türkiyə gündəm var, xarici gündəmdə var, əlimizdə belə bir deyək ki, cəmiyyətin o embleması olacaq və biz də həqiqi o yoluna ola bilsin, kəmin o cəmiyyətləri bizdə olacaq. Bugün söz şadanda həqiqədən də ki, hemen o gözəl bir embleyimin altında bugün yazılacaq ki, 2017-ci. Bu böyük bir qabiliyyətdir, böyük bir nailiyyətdir doğrudan. Bu gün bunu biz müzakirə edirik. Əsas məsələ nədən? Həqiqətən də çalışdığımız nədir? İndi az biz
cerrahiye de bir iz koymuş. İsterdi ki bu iz daha da genişlensin, daha da ileri geçsin. O da yalnız cavanların hesabını getmedi. Cavanlar da hansı yolu? Esas cemiyet yolu. Bu mektep yolundan gelip bu sene daha da yüksek seviyede kalmasınlar. Ben eminim ki doğrudan da ihtiyaç yoktu. İmkan verildi. Şimdi ben Azerbaycan'da eğer kral o Mardin Boca o teşkilatımız ki müntezem olarak rayonlarda, şehirlerde iki vakti vaktinde o gündeliğimizi, o gündelikte olan maraklı temaları da böyle yok. Ondan çok şey asıl olacak ki biz daha gözlem ve kimse gelip bugün bizim cemiyeti yüz olacak ya da ki işte karnım ağrımasın diyelim kimse görün çıkım yok. Yani ürün, sevinçle gelip her ayda bir defa olsa hemen bizim o teklimattan, bu elimin naletlerimizin nece deyelim ki meruzasından hatta olabilecek yani cemiyette Gönce'de her şey olsun öyle bir nümunevi pratiki iş olacak ki getirdik onu bugün cemiyete koyup başka hekimlere çaktıracak ki yani özü meruz ediyor. Öz işini gösterecek ki ne ikindi bizde taklit işleyenler buraya elime sanatı asistentler de asistentler yok. Ulan pratik ki hekimlerinin müeyyen nümunevi işler olanı getirip çıkacak cemiyete. Bir sözle çok şadım ki anımıza tebrik ediyorum ki bu cemiyet yolundan biz artık Azerbaycan'da yok. Endim ülkelerinde, Avrupa ülkelerinde özümüzü hakiki sanatkar kimi tasdik edip özümüzü göstereceğiz. Bir vacip şart oldu ki geydirebilirler. Çalışmalıyız çünkü nerede? Bizim zoruna alıyoruz. Diyelim ki plastik cerrahı bir yeri yanıyoruz. İmplantoloji yanıyoruz. Özümüz tek de, jurnal yaradı bu mesela. Bu cemiyetlerin hesabına görmeler olsun, ne olacak? Görmeler olacak, birisi çağrıya, birisi simptomatolog, birisi basitçere. O yoldan biz, üç aydan, üç aydan, demirem ki müntezem ay bari. İlde dört jurnal. Bırakak ki orada da ne aletlerimiz, ne işimiz varsa, o cana, sanatkar olsun. Bir de daha, tebrik ediyorum. Teşekkür ederim. Çok sağ olun. Buraya mevzamı da ona göre söylemek isterdim. Yüzdü bu cemiyet yaranır. Bunun ilmi potansiyelini, aralığını korumak mütlak jurnal lazım. Bu jurnalda da mütlak bu nerede tesis olunan şahsiler var. Bunlar seviyeli, ilmi dereceli insanlar olmalıdırlar. Mesela Beynalxalq Rekonstrüktif Cerrahiye jurnalı var. Citation Index. Burada o jurnal tesislerin içinde yazılıyor orada maksilofasyal cerrahi, plastik cerrahi, kosmetik cerrahi ve orada o asosyasyalarda onu çeziyor, destekliyor. Mesela onların hepsini birlikte bir rekonstrüktif cerrahiye jurnal olsun. Mesela orada implantologlar, ortodontlar, plastik cerrahlar, maksilofasyal cerrahlar, çene, hamısı bir yerde bunu elmi seviyede iştirak edeseler, bizim jurnalımız çok yüksek, ayrıca da yardım, cemiyet ayrıca yaratabilir. Ama birleştik yaratsa, bu daha böyle efektli olur ve daha da şeye çıkabilir. Yani ülkeden öbüründen çıkabilir. Çok sağ olun. Efendim, sözü var mı? Yok. Tamam. Çıkış edin. Nigar kaldı, çıkış edin. Dragi kolegi. Мы долго шли к этому дню, и наконец-таки он настал. Хотела бы несколько тоже обратиться к истории. В 2000 году Тимур Асадович Бабаев и Юнус Мэлин уехали на конференцию в Турцию, где познакомились с председателем через лицевых хирургов интернациональных Даниэлем Ласкиным. Даниэль Ласкин, видя, что то есть ты, Юнус Мэлин, и Тимур Асадович, они выступали, что есть такие достижения. Удивился, почему нет у нас организации. По возвращению мы как бы решили войти вот в эту ассоциацию.
IMC и создали как бы виртуальный клуб. Тогда мы обратились и к Октайне Алину, и получилось, что у нас где-то около 20 человек, наша кафедра и университет. Мы создали, и на протяжении 5 лет как бы как были непосредственными участниками этой ассоциации. Приходили журналы, но, к сожалению, потом прервалась связь. Тимур Асадович был председателем. Ну, по каким-то тем или иным причинам не получилось продолжить. Не получилось продолжить, потому что, наверное, у нас тут не было нашей ассоциации. Ассоциации через лицевых хирургов. Потому что была, скажем так, виртуальная связь между различными челюстно-лицевыми хирургами. На тот момент я попыталась как-то создать сеть, чтобы объединить. Но мы ждали этот день. И важным составляющим моментом устава этой организации, международной организации, является то, что поднятие уровня челюстно-лицевых хирургов до международного уровня. То есть, чтобы уровень челюстно-лицевых хирургов был единым по всему миру. Вот это основная цель этой организации. И естественно, когда мы сейчас организовываем наше общество, это прежде всего шаг интеграции к международным организациям. И что же даст практически нам вот, непосредственно наше сообщество? То, что мы в какой-то степени, да, мы выезжаем, но мы варимся в своем соку. Сейчас, приобретя как бы статус организации, войдя еще раз в международную организацию, мы сможем приглашать выдающихся челюстно-лицевых хирургов и проводить мастер-классы. То есть очень важно проводить наряду с конференциями, естественно, мастер-классы для того, чтобы для практического обучения. Потому что очень важно направить усилия нашей организации для роста нашей молодежи, потому что у нас уже открылась резидентура, где у нас растут замечательные кадры. И ни для кого не секрет, что каждый выезд и так далее очень затратное дело, не все могут выезжать. Поэтому, если будет приглашаться, обязательно будет приглашаться, потому что если не будут приглашаться специалисты из разных стран, то это значит, что неактивно будет сама ассоциация работать. Естественно, что не все знают английский язык, к сожалению. Когда мы интегрируемся в международные ассоциации, мы будем получать эти журналы. Но хотелось бы, чтобы эти журналы не были просто как бы настольной книгой челюстно-лицевых хирургов. И хотелось бы, чтобы там как бы все проникали и понимали, на каком уровне идет развитие и что же сейчас делается в том или ином направлении. Поэтому наше, например, мне предложение, чтобы мы когда собирались, да, наша ассоциация, то есть обязательно как бы ревью на азербайджанском языке, может быть, на русском языке, что же там написано, чтобы это имело практическое значение. Вот это мое тоже предложение. Я хочу всех нас еще раз поздравить, потому что это очень важно, потому что Азербайджан уже в этой организации, они почему-то нас туда перебросили в азиатский блок, хотя мы шли в европейском блоке. Хотелось бы как бы интегрироваться и, как, ну, и заявить свои права. И все это, и на самом деле организация, устав этой организации, он направлен на то, чтобы помогать странам, которые они не считают, что, естественно, что это Европа, это Америка. И я думаю, что если мы будем с ними активно работать, они нам во многом помогут. Спасибо большое, очень знаю, что вы наконец-таки настал тот день, что вы как бы завершили, вот то, что были какие-то попытки чего-то. И я думаю, что это принесет только для нашей специальности большую пользу и как и для Азербайджана. Спасибо. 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 Спасибо.
Ben yürekten tebrik ederim. Çene Cerrahisi Cemiyeti'nin kurulmasına. Burada tabii ki ülkemiz birçok sayelerde çok ciddi inkişaf edip ve tip sayesinde de son illerde çok büyük aliyetleri elde edip. Ben burada daha çok beynalar miqyasda necə görürəm gələcək təşkilatın fəaliyyətini və buradakı bir diğer təşkilatların təcrübələri nələrdir, onları paylaşmak istedim. Bizim hem Azərbaycanda çok büyük akademik potensialı var. Çok önemli alimlerimiz var. Baştan çekildim, ben başta doktoram olmalı. Ve hal-hazırda çok ciddi genç potensialı var. Xarici ülkelerde stomatoloji təhsili alıp, stomatoloji sonrası rezidentura, PhD veya master derecesi almış olan hekimler var ve birçoku da xaricdədir. Burada düşünürüm ki, her birinin hem təcrübələrini, hem elmi təcrübələrini, hem o hekimlerle veya oradaki müəllimlerle əlaqələrindən ölkəmizin, cəmiyyətlərin faydalanması çok vacibdir. Burada bir başka məqam, Azərbaycan Paradontologiya Cəmiyyəti 2012-ci ildə qurulmuşdu, Ədliyyə Nazirliyinin qeydiyyatına keçmişdi və son 5 il ərzində biz çox çalışdıq. Burada təbii ki, təəssüflər olsun, paradontologiya kafedrası yoxdur əlbəttə və paradontologiya ixtisası da yoxdur. Sizin sayənizdə ixtisas olduğu üçün və kafedra olduğu üçün işiniz çox-çox daha rahatdır. Niyə? Çünki burada bir tək təşkilatın qurulması deyil, burada o sayede kafedranın, alimlerin olup, o sayede ixtisasın olması hem devlet tarafından tanınması, hem şimdi de beynəlxalq aləmdə o sayede değerli, dünya ile rəqabət edəcək tədqiqatın aparmasına yol verir. Azərbaycan Paradontologiya Cəmiyyəti 2 il öncə Avropa Paradontologiya Federasiyasına üzvlük müraciətini etdi. Biz əslində müraciət etdiyimiz zaman inanmadık ki, biz orada kabul edəcəklər. Çünki təşkilat aradası 30 illik təşkilatdır, Türkiyə orada 25 ildir var. Qurucu təşkilatlarda Belgiya, Fransa, İngiltərədir. Və, amma biz dedik ki, bir şansımızı deneyelim. Bəli. Burada 2 il ərzində bizim sənədlər dəyərləndirildi. Və ki, bilmem, orada çox ayrıntılı bir şəkildə sanki Azərbaycan Avropa Birliyinə kabul edirlər. Paradontologiya sayesinde parlan ölkədə tədqiqat var. Tək tək hansı alimlər, hansı məqalələr var, ayrı ekstasiya komissiyasının saytından biz onları tək tək çıxartırız. İki, paradontologiya üzrə dərs proqramı, həm undergraduate, həm postgraduate. Baxmayaraq ki, kafedra yoxdur, biz sağını, solunu biraz daha tənzimləyərək, müasir formata gətirərək biz onu bunlara göndərdik. Və periodontal practice olaraq, yəni paradontologiya praktikası nə şəkildə təşkil olunur? Həm dövlət qurumlarında, həmçinin özel sektörde. Burada da Azerbaycan'da o sayede ixtisas olmadığı için tabii ki bütün stomatologlar o peşeni icra edebilirler. Ama Türkiye mesela 2011 yılında paradontolog üzere ayrıca ixtisas olarak ve rezidentura programında var ve uzmanlık derecesini o sayede necə kardiyologiyada, urologiyada, ginekologiyada elde edebilirsiniz. O sayede de 3 yıl təhsil aldıktan sonra elde edebilirsiniz. Benim en büyük arzum Azerbaycan'da da o sayede hem rezidentura programı hem ixtisasların tertib olmaz. Tabii ki bu üzlük bize ne kadar? Bu üzlük bize çok ciddi bir tekan verir. Ben aprelde cemiyeti temsilen İspanya'da Galicia'nın başkentinde Santiago de Compostela şehrinde 30. üzvü oldu ülke ve orada 29 ülkenin cemiyet sədrləri. Bunlar da sizler kimi çok görkemli alimlerin karşısında ben çok gencim olurum. Ve onların karşısında ben fərəhli ölkəmi təmsil edirdim. Sanki bu cəmiyyət 5 il deyil, 30 il var orada. O məsuliyyətlə, o fərəhli biz təmsil etdik və ölkəmiz oraya qəbul olunur. Oradakı prosedur olaraq, assosiativ üzv olaraq önce qəbul olursunuz və 5 il ərzində siz çalışırsınız və tam üzvlük hüququ əldə edirsiniz. Hal-hazırda Rusiya və Ukrayna MDB ölkələrindən 2 ölkədir ki, hansılar kələdə assosiativ üzvlər və 2 il sonra tam üzv elde etme hüququnu elde edilir. Bizim cemiyetin üzvləri avtomatik Avropa Paradontolog Federasiyası üzvü olabilirler ve birçok üstünlüklerden faydalanabilirler. Akademik faaliyetle meşgul olan hekimler için nedir en büyük üstünlüğü? Journal of Clinical Period stomatologi üzrə 4. sıradadır. Üzr istedim. Stomatologi üzrə 1. sırada,
tip üzrə isə 7-ci sırada ən yüksək impact faktoru olan jurnaldan biridir. Və o cəmiyyət üzvlərinə tam full text məqalələrin oxunması üçün sizə bir avantaj verir. Burada təbii ki, siz normal bir lektor dəvət etmək istədiyiniz zaman, dünya miqyaslı bir lektoru, gününə ortalama 5000 avro sizdən qonorar tələb edir. Ortalama 10000 manat civarında və bizneslər uçmağı və digər şeylər. Təbii ki, ölkəyə gəlməyə qəbul etməsi şərti ilə. Burada siz təşkilatı üzv olduğunuz zaman, siz o ailənin üzvü olaraq bir çox lektorları qonorar ödəmədən Azərbaycana dəvət etmə şansınız var. Təbii ki, oradakı şəxsi münasibətləriniz də çox var. Cəhilə, mən çox ürəkdən sevinirəm. Burada təbii ki, Dr. Cabbarın, Dr. Amiz, digər təşkilatların, Edat var, Dr. Kaqani, çox ciddi təcrübələr var. Və həm üzvlərimiz, həm bugünə qədər apardığımız fəaliyyətlər, həm ölkə içində, həm xaricdə biz tam dəstək verməyə hazırıq. Biz iş birliyi üçün hazırıq və burada əlimizdən nə gəlirsə biz etmək üçün varıq. Mən ürəkdən təbrik edirəm və sizlərə də uğurlar arzulayıram. Çox sağ olun. İcazə verin, bunda Nikinaşı buyurum. İşgüzar adamı bir neçə saat saxlamaq çox böyük bizim üçün israfçılıqdır. Amma ilk növbədə hamıza öz təşəkkürümü bildirmək istəyirəm. Çox sağ olun ki, belə həm maraq, həm də bu işə öz fikirlərinizi söylədiniz ki, gələcəkdə bu cəmiyyət necə inşaat eləməlidir. Mən sonrakı addımlarınızı belə görürəm. Sözsüz ki, mən hüquq məsələlərə ilk addımlarında çox böyük önəm verirəm. Hüquq baxımından indiyə qədər atdığımız addımlar sözsüz ki, Səhiyyə Nazirliyin icazəsi, Ədliyyə Nazirliyin təsdiqi və digərlər bunlar hamısı nəzərə alınır. Yəni, bu barədə bir iş gedir. O ki, qaldı sədirliyi. Birinci oqda mən təşəkkür edirəm, hamıza təşəkkür edirəm. Amma, bilirsiniz, sədir olmaq, yenə deyirəm, fəxirdir, şöhrətdir. Sədir olmaq, o yükün altına girmək, bilirsiniz, gələksən, boşun bu işə, nə isə kəsib bu işə yönəldəsən, özündən nə isə kəsib. Mən hələ ki, öz boynuma bir yükü götürə bilərəm. Bu məsələləri axıra qədər çatdırmaq... Niyə xırdalıysan? Kromi tebə nikto ne buď председателем. Ничего не сбрасывай. Buyur, если не будет акредита организации, нет. Организация бұл үшін. Мен düşünürəm ki, мен təşkilatı məsələləri götürəm. Yəni, burada bir təşkilat qrupası yaradırıq. O heç. Bu təşkilat qrupası, Oktay mənə demiş ki, əsasına mənə hazırlayacaqdır. Müxtəlif səviyyələrdə bunu müzakirələrdən sonra təsdiq edəcəkdir. Bunun strukturu haqqında daha da dərindən düşünəcəkdir. Bizdə ilk növbədə gərək düşünək bizim qurultayımızın keçirilməsini. Və qurultayın keçirilməsi üçün sözsüz ki, maraq göstərir bir çox dövlət. Açıqı mənə artıq bir neçə dövlətlə müraciət. Nə vaxt keçirdirsə, biz gərək orada böyük məmnuniyyətlə iştirak edir. Onların iştirakı. Bunu elə təşkil etmək lazımdır ki, buna hazırlıq dövrü. O dövrdə də mən hazıram, yəni bu işdə tam fəal iştirak edirəm. O ki, qaldı sədir seçmək görər, kim doğrudan da bu yükün altına girmək istəyirsə, mən xahiş edirəm iştirak edəsin. Ona görə ki, bu doğrudan da böyük yükdür. Bax, burada səsləndiyiz bütün bu tövsiyələr, arzular, istəklər, o gəl yerinə yetirilsin. Yəni, biz əgər bir şeyin sözü deyiriksə, onu dağınca deyənmırıqsa, deməli, bizim burada yığışmağımızın heç nədir. Amma düşünürəm ki, bu potensialı biz istifadə edib. Doğrudan da bu təşkilat bir nüfuzlu qurum kimi Azərbaycan ictimai aləmində öz sözünü deyə biləcəkdir. Təşkilat komitəsi hər birinizə bir təşkilat komitəsi formalaşandan sonra burada mən sizdən telefonlarınızı da xahiş edirəm bizim işçilər götürsünlər. Bu barədə məlumat verəcəm. Daha da yaxşı olar ki, ilk addımlarımızı
daha da az kağızdan istifadə elə elektron vasitələri bir-birimizə paylaşaq və yaxın günlərdə Cabbar doktorun təşkil implantoloji cəmiyyətdə də görüşəcək, orada da bir fikir mübadiləsi apararız. Biz hər birimizə məlumatı saxlayaq və növbəti görüşümüzü mənə gəlir ki, bu təsdiq olunandan sonra keçirək və bütün bu logoya aid olan sizin qeydlərinizi biz nəzərə alacaq və adına aid olan bunların hamısı nəzərə alınacaqdır və Ədliyyə Nazirliyi ilə o təsdiq olunandan sonra biz sizə hamımızı məlumatlandırıb və belə bir struktur məsələsini yenidən yığışıb söhbət edirik. Yaramdır. Bir balaca bir önəmli ayrılmalar göz edirsiniz. Siz Nazirliyə göndərdiniz halda sizdə toplantının qərarı olur. Məsələn, belə toplantı keçirdirik. Orada sədrin kim seçilirsə, açıq səslə o yazılmalıdır. Bir də müavin. Bu çox önəmlidir. Bir də təsdiqçilər kimisi kimi. Əks halda siz sənədləri qəbul. Yəni ikinci dəfə burada yığılmasının şey mənası yox. Mənim təklifim nədir? Etirazım yoxdur. Yoxdur, mən etiraz edəmirsə. Bu gün açıq səslə sədr seçilsin. İkinci müavin barəsində. Bilirsiniz, o qədər inşallah çox faydalı fəaliyyətiniz olacaq. Amma bunu çox praktik kirləşmək lazımdır. Müavin, misal üçün, ən az ingilisində sərbəst danışmalıdır. Yəni, bir hürmətli, misal üçün, olurlar məlum olsun, amma ingiliscəsi zəif olsun. Yəni, siz Avropa çıxış edən zaman ingiliscə sərbəst danışmalısınız, yanınızda tərcübənçi olmayacaq. Çıxışlarınız olacaq. Buna görə mənim təşkilim bir günlədir. Sədr seçilsin, ya siz olacaqsa, ya başqasını, bizə hürmətli əmkarlarımız kimisi məsələk görərsə seçərik. Bir də ən azı bugün bir müavin seçilməlidir. Amma yenə deyirəm, ingiliscə danışan, aktiv bir mütəxəssis olmalıdır. Yəni bu, misal üçün, nə zamansa 1 ilə, 2, 3 ilə paradontologiya cəmiyyəti kimi sizin cəmiyyət Avropa ailəsinin bir üzvü olacaq. Orada biz yazışmalar gedəcəkdir. İngilis dili burada çox önəmlidir. Mən təşkilim var. Gəlin açıq səsə qoyaq. Bu məsələn ikinci toplantıda saxlanır. Buna görə ki, nazirlik onu qəbul eləməyəcək. Orada standartlar var, mən bir yadımdadır. Biz ilk dəfə eləyəndə çox çətinliklər çəkdik. Amma ikinci dəfə biz paradontologiya cəmiyyətini seçdik. Çox tez keçdi o məsələ. Nəyə görə? Biz onların tələb etdiyi məqamları bilirdik. Mənim təklifim budur. Etirazınız yoxdursa, gəlin eləyək. Çox sağ olun, təşəkkür edirəm. Mən bir də yığışarım. Mən bu günləri istəmirdim məsələn, o nəyə görə? Ona görə ki, obislər hazır deyir. Ta ki, mən deyirim, mən hazıram. Bəlkə bir kandidatura da olsun, o da özünü hazırlasın. Bəlkə gələn yığıncılar, yox, mavi yox, sədir səviyyəsində. Mən bir istəyirəm, onu onsuz da hüquqşünas nizamlayacaqdır yəni. Çünkü onun nizamlamanın əsas fərqində dəyəri olur. Təşkilat kəmitəsinin sədiri razı edir, o sədiri keçirmişik. Sənədləri ki, artıq şəhər təqdim olunur. Ədliyyə Nazirinə hüquqşünas özü özü ayarlayır. Məsələn, plan vardır, keçirmişdir. Deyəməsən, Çingiz Nazirovda kimlər təsisçi kimi, kimlər bizimkilər kimi artıq verəcəksiniz yəni orada. Əsas olan bu iclasın keçirilməsi, bu da keçirilir. O dərsin tərəfini hüquqşünas özü protokollaşdırır. Hesab edir ki, əsas o da görüşmüşdür. Səs verməyə qoymur, o sıradakı məsələ. Mən görürüm, çox sağ olun. Protokollaşdırma var. Sonra katib. Çekiz məli. Ha? Sipirlərən adım. Bana çekiz. Da, payet məyitdə işe orası, deyiş biraz. Abizasiya. Üç yorası bas bana. Teşekkür ederim abi. Çok sağ olun. Yakın günlerde görüşürüz.